Şanlı Azərbaycan ordusu aşağıdakı yaşayış məntəqələrini azad edib. Cəbrayıl şəhəri, Hadrut qəsəbəsi, Füzuli şəhəri işğalçılardan azad edilib. Zəngilan şəhəri, Qubadlı şəhəri. Böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Sevgilim seyrə çıxar, burada gəli üç baharı Dil açır qəlbimizin ən şirin arzuları Dil açır qəlbimizin ən şirin arzuları Anadır arzulara hər zaman Qarabağ